Azərbaycan telemekanında və show biznesi tarixində analog olmayan yeni beynəlxalq musiqi layihəsi Böyük Səhnə bugün Şəkidə quruldu. Kanal S-in pavilyonunda gerçəkləşmiş bu layihənin məqsədi ölkənin ən istedadlı vokal ifaçılarını tapmaq və onlara unikal bir imkan, Avropanın və dünyanın ən yaxşı show biznes mütəxəssisləri ilə işləmək, bütün mərhələlərdən keçərək beynəlxalq ulduzlardan ibarət musiqiçilər heyəti qarşısında möhtəşəm şouda çıxış etmək imkanı verməkdir. Layihə Avropanın ən yaxşı musiqi prodüserlərini, musiqiçiləri, bəstəkarları, ulduzları, vokal, xoreografiya və aktyor sənəti təlimçilərini cəlb etməklə beynəlxalq komanda tərəfindən həyata keçirilir. Aparıcı olduğuma görə sir saxlayacağım çox məlumatları. Niyə görə? Hələ çox şeylər sürpriz olaraq qalır. Yəni həm tamaşaçı üçün, həm də ki sözsüz ki iştirakçılar üçün. Layihə çox möhtəşəm və böyüdür. Layihə Azərbaycanda olmağına baxmayaraq canlı yayım və xarici ölkələrin çoxsunda iştirak edəcəyi və canlı yayıma məhz xarici ölkələrdən çıxacaq Azərbaycan telekanallarından, bir də tanımış telekanallar, ATV kanalına və çox maraqlı olacaq və bizim Azərbaycan gəncləri artıq professional səhnə nə olduğunu biləcəklər. Layihənin ideyası və reallaşdırılması Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə və Avromedia şirkətinə məxsusdur. Böyük səhnə şousunda iştirak üçün dekabrın 24-dən etibarən kastinglərə qeydiyyat başlayıb. Kastinglərin Azərbaycanın 4 şəhərində Lənkəran, Gəncə, Şəki və Bakıda keçirilməsi nəzərdə tutulub. Artıq Lənkəran və Gəncədə seçim turları başa çatıb. Müsiflər heyəti bu iki şəhərdə 70 nəfəri sınaqdan keçirib. Kanal S-in pavilyonunda baş tutmuş Şəki mərhələsində isə səhnəyə regionun 30-a qədər iştirakçısı çıxıb. Çox böyük layihədir. Dövlətin keçirdiyi bu sahədə böyük layihəsidir. Yəni burada iştirakçılar digər SMS, digər başqa vasitələrlə səs verim keçirilmir, birbaşa münsəliyyət tərəfindən keçirilir və layihənin əsas da məqsədi həqiqi istedadların üzə çıxardılması, onlar dövlət tərəfindən dəstək verilməsi və onların dünyaya tanıtılmasıdır. Qeyd edək ki, müsabiqədə iştirak etmək üçün iştirakçılar müəyyən qaydalara əsasən seçilir. Kastingin keçirilmə tarixinə qədər 16 yaşına çatmış hər bir vokalçı və ya qrup bacarığını nümayiş etdirə bilər. Kasting zamanı vokalçı və ya qrup biri Azərbaycan, biri isə ingilis dilində olmaqla iki mahnı ifa etməlidir. Bundan əlavə, qrup kastingdə çıxış üçün ifa edəcək mahnıların fonoqramlarını təqdim etməlidir. Vokalsız və bek vokalsız, həmçinin vokalçının öz istəyi ilə seçilmiş mahnıların akapella ifası da mümkündür. I can be your piano, baby. I can kiss our way to pain. Öz istedadını göstərmək, dünya səviyyəli məşhur ifaçılar, stilistlər və rəqqaslarla işləyərək onu inkişaf etdirmək uğrunda ölkənin ən yaxşı vokalçılarının mübarizə aparacağı 20-dən çox yaradıcı qrupun olduğu bu şouda iştirakçıları tanınmış münsiflər qiymətləndirəcəklər. Onlar arasında Zəhra Bədəlbəyli, Emin Kərimi, Emin Əfəndi və Ranar Musayevdən başqa Avrovision 2011 mahnı müsabiqəsinin qalibi Eldar Qasımov da var. Şəki haqqında təəssüratlarınız necə oldu? Mənim Şəki haqqında təəssüratlarım artıq çoxdan oldu, çünki mən birinci dəfə deyil ki Şəkidəyəm. Amma həm Şəki kimi gözəl, həm Şəki kimi təmiz hava və bu əlbəttə ki xoşuma gəlir. Böyük səhnə sadəcə istedad şousu deyil. Bu çox qısa vaxt ərzində yetişmiş fərdi tərzə, peşəkar mahnıya, quruluşa və klipə sahib olacaq ifaçıya çevrilmək imkanıdır. Böyük səhnə layihəsi Azərbaycanda, Azərbaycan şou biznesində yeni bir layihədir. Hansı ki, ana uğuruna rast gəlməmişik biz bundan əvvəl, yəni çox musiqi müsabiqələrimiz var idi Azərbaycanda, amma bu tam yeni bir janrdır, tam başqa bir layihədir, bu böyüklüklə seçilir. Və mən deyərdim ki, Eurovision man müsabiqəsində çox yaxındır, çünki Eurovision mahnı müsabiqəsinin böyüklüyünə çox yaxındır. Necə oldu ki, siz bu layihə haqqında məlumat əldə etdiniz və bu layihəyə qatıldınız? Bir gün elə oturmuşdum ateliyədə, Elvin gəldi, Elvin Yeni Ulduz 5-in qalibidir, Seymur müəllim, belə bir layihəyə qatılmamısınız, elə, qaqras sizin yeriniz orada vokal sənət tələb olunur. Biz elə qaqras internet var idi, açıb qeydiyyatdan keçdim. Nömrəmi aldım, belə. Qeyd edək ki, yanvarın 18-i Bakıda super kasting olacaq. Bölgələrdən seçilmiş bütün iştirakçılar bu kastingə qatılacaqlar. Ayın 18-i seçim turu başa çatan layihənin yarım final və finalı Ukraynanın Kiyev şəhərində, super final isə mart ayında Bakıda keçiriləcək. Aygün Ağakişiyev, Aynur İbrahimova, Sərxan Vahabov, Kanal S Xəbər.